Salam dostlar, kanalımıza abunə olun və videonu bəyənin ki, xəbər daha çox yayılsın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Almanya Rusiyanın qazından artıq imtina edir və 2 ədəd ilk terminal tikdirəcək ki, Rusiyanın qazından asılılıq azalsın. Avropa İttifaqı Rusiya üçün hava məkanını bağlayır və Rusiyanın 2 xəbər portalı Russia Today və Sputnik Avropada baxılmasını bloklayıb. Ümumdünya Onkologiya Şəbəkəsi 12 alert Rusiya ilə əməkdaşlığa son qoyub. Ukraynaya yardımların daxil olması davam edir. Avstraliya öz müttəfiqlərinin köməyi ilə Ukraynaya silah daşınmasında yardım edəcək. Həmçinin Belçika 200 ədəd Stinger Zenit raketlərini göndərib. Amerika Birləşmiş Ştatları 54 milyon dollarlıq humanitar yardım göndərəcək. İsveç Ukraynaya 5000 ədəd Panzer Scott adında tank əleyhinə qumbara atan, 5000 ədəd bədən zirehi, 5000 ədəd döyüş dəbilqəsi, 135000 ədəd suxpayıq göndərib. Və Avropa İttifaqı Ukraynaya silahların daşınmasında və alınmasında yardım edəcək. Amma hal-hazırda Rusiya vəhşilikləri davam edir. Belarusiya ərazisindən Ukraynanın Jitomir aeroportuna İskəndər raketi atılıb.